Salam, hər vaxtınız xeyir, əziz kanal izləyiciləri. Bugünkü ev mülkümüz İsmail rayonu İvanovka kəndindən satışa çıxarılıb. Hal-hazırda evin, yəni həyətin girişini göstərəm sizə. Belə səliqəli həyəti asfalt örtüyüdür. Gördüyünüz kimi bax belə həyət evi və evi, evin iki girişi var, həm çöldən, həm də danavestin altında yer evi var, yer evindən də deməlidən belə ehtiyat su çəni var, iş gördüyümüz burada ehtiyat su çənidir, elə navestidir. Və buradan sizə istəyəcədə həyəti ilə tanış edeyim. 11 sot həyətidir. Evin qarşısını gördünüz. Burada belə balaca bir toyuq yeri, yəni ambarı, toyuqini və əkin torpağı var. ...11 sotdan ibarət olan bu əkin torpağı, yəni bostanıdır, belə deyək. Sənətlə xüsusi həyət yanı tikinti altıdır. Həyətində belə ağaclar da var. Su, kanalizasiya, işıq, internet, qaz, heç bir problem yoxdur. Hamısı çəkili vəziyyətdədir. Buradan... Keçirik. Belə həyətdə belə bir mətbəx qoyulub, yəni yemək zad bişirəndə. Və burada belə təmiz duş hamamı deyirlər. Bax belə. Silməyə. Hə, burada su qızır. Burada su qızır, çimirlər. Ariston da var. Elə maşın saxlamaq üçün elə qaraj da var. Daxil olanda belə bir geniş zaldır, səliqəli, təmizi. Burada mətbəx mebeli. Burada Ariston da qoyulubdur, elektron Aristondur. Siliş sistemi. Gördüyünüz kimi kamindir. Burada produkt saxlamaq üçün belə bir yerdir, səliqəli. Buradan çıxırıq evə. Qeyd etdiyim kimi buradan həyətdən evə giriş də var. Və yerdən 8 pillə yuxarıdadır. Burada da evin içində giriş iki yerdəndir. Həm buradan giriş var. Həm də tərəfdən iş daxil olanda belə ayaq yolu ayaq qeyd etmişdim. Yuxarıda tam təmizi. Bitimin ütqası içində. Evlər təmizidir. Gördüyünüz kimi aboy vurulub. İçində nə əşya görsəniz, yəni şəxsə öz əşyalarla başqa, hər şey qalacaq içində. Və burada da bir dənə belə
yenə otağı var. Qeyd etdiyim kimi iki yerdən giriş çıxışı var. Və bu da pilləkəndən düşürsən. Buradan da həyətini göstərim sizə. Çox qəşəng bir yerdir. Maraqlananlar əlaqə telefonumuza zəng eləyərlər. Evin satış qiyməti şəxsi danışıq razılaşma ilədir.